Rusiyanın Şimal Buzlu Okeanında hərbi aktivliyi ilə bağlı yeni görüntülər ortaya çıxıb. Missiya səbəb verir ki, bu barədə İngiltərənin nüfuzlu Daily Mail qəzeti məlumat yayıb. Həmin görüntülər peykdən çəkilib. Şəkillərdən aydın olur ki, Rusiya bölgədəki gizli hərbi obyektlərinə yeni nəzarət qurğuları və hava hücumundan müdafiə sistemləri quraşdırıb. Rusiya prezidenti Vladimir Putin Arktik bölgədə hərbi aktivliyin artırılmasına xüsusi önəm verir. Bir neçə həftə əvvəl Rusiya Şimal Buzlu Okeanında 3 nüvə silahlı daşıyan sualtı gəmi ilə hərbi təlim keçirmişdir. Qeyd edək ki, Arktik bölgə buzlaqlarla örtüldüyü üçün orada hərbi təlimlərin keçirilməsi məqsədə uyğun hesab edilmir. Amma son illər Şimal Buzlu Okeanında buzlaqların əriməsi bölgəyə dövlətlərin marağını artırıb. Hazırda Rusiya ilə yanaşı ABŞ, Danimarka, Kanada və Norveç Şimal qütbündə hərbi aktivliyini artırmaqdadır. Son 5 il ərzində Arktik bölgədə enerji qaynaqlarının da axtarışları həyata keçirilib. Şimal Buzlu Okeanında hərbi fəaliyyətlə və enerji qaynaqlarının axtarışları ilə bağlı dövlətlər arasında heç bir razılaşma olmadığı üçün zaman-zaman müxtəlif anlaşılmazlıqlar ortaya çıxır. Elvin Məmmədov, Fazil Qasımov, Heydər Həsənli, Missiya TV.